Salam, hörmətli tamaşaçılar. Məişət zorakılığına son qayaq verilişində xoş gördük. Hər birinizi studiyada Nailə İbrahim qızıdır. Xatırladaq ki, verilişimiz Azərbaycan Respublikasının Prezidenti yanında QHT-lərə Dövlət Dəstəyi Şurasının dəstəyi və İnsan Hüquqları üzrə Monitoring və Maarifləndirmə Mərkəzinin keçirdiyi məhz layihə çərçivəsində təqdim olunur. Bu layihədə məişət zorakılığına qarşı mübarizənin təbliğinə dair televiziya verilişlərinin hazırlanmasıdır. Və mövzumuz üzrə qonaqlarımız var. Qonaqlarımız isə Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin Hüquq Təminat Şöbəsinin baş məsləhətçisi Rahil Süleymanzadə və digər qonağımız isə Hüquq və Demokratik İslahatlar Mərkəzinin sədri İlham Əliyevdir. Xoş gördük hər birinizi. Bilirik ki, məişət zorakılığı ümumiyyətlə bütün dünyada, elə də Azərbaycan cəmiyyətində, yəni belə deyək də, ən narahat edici məsələlərdən biridir. Və məişət zorakılığı ilə bağlı bir sıra beynəlxalq konvensiyalar, sənədlər qəbul olunur. Amma buna baxmayaraq etiraf edək ki, hələ də məişət zorakılığı ilə bağlı problemlər qalmaqdadır. Ümumiyyətlə, Bahram, ilk sualı sizə verirəm. Məişət zorakılığı nədir və bunun hansı formaları var? Çox sağ olun. İlk öncə təşəkkürümüzü bildirir ki, belə bir mövzunu qabartmışsınız və bu çox aktual bir mövzudur. Bildirmək istəyirik ki, məişət zorakılığı haqqında qanun Azərbaycan Respublikasının qanunu 2010-cu ildə qəbul olmuşdu. Qəbul olmasında əsas məqsəd məişət zorakılığının qarşısına alınmasından ibarət və törədilmiş zorakılığa görə müəyyən növ məsuliyyəti tətbiq etməkdən ibarətdir. Və məişət zorakılığı ümumiyyətlə nədir? İlk öncə bunun tərifini bir vətəndaşlarımız anlasa daha yaxşı olar. Çünki çoxları müraciət edən zaman zorakılığın məişət zorakılığı olmadığını bilmir. Məişət zorakılığı yaxın qohumluq münasibətlərindən birgə və ya əvvəllər birgə yaşamalarından sui-istifadə etməklə bir şəxsin digər şəxsə qarşı etdiyi fiziki və mənəvi psixoloji zorakılıq hesab olunur. Məişət zorakılığının 4 növü vardır. Fiziki zorakılıq, mənəvi psixoloji zorakılıq, iqtisadi xarakterli məhdudiyyətlərin tətbiqi və cinsi zorakılıq. Bugün ən çox baş verən zorakılıq faktları fiziki və psixoloji, mənəvi psixi zorakılıq ən daha çox yayılmış formalarındandır. Allah kərim, bu demək deyil ki, iqtisadi xarakterli məhdudiyyətlərin tətbiqi və yaxud cinsiz zorakılıq hallarda baş vermir. Bu zorakılıq faktları da günümüzdə baş verir. Növbət sualı sizə söyləyəm. Bəzən söylüyorlar ki, bu işlərdə qadın zorakılığına, ümumiyyətlə məişət zorakılığının qarşısının alınması ilə bağlı maarifləndirmə işlərinə böyük ehtiyac var. Siz də bir QHT rəhbərsiniz. Ümumiyyətlə bilirik ki, Azərbaycan Respublikası Prezidenti yanında QHT-lər Dövlət Dəstəyi Şurası tərəfindən bu cür layihələr maliyyələşdirilir və bir sıra məişət zorakılığına qarşı bir sıra layihələr həyata keçirir. Bax, siz bu layihələri necə qiymətləndirirsiniz və hansı işlər görülməlidir daha bundan sonra? Çox sağ olun. Doğrudan da çox böyük bir aktual bir mövzunun bu cür müzakirəsini aparırsınız. Həqiqətən də dünya yaranından bu günə qədər ailələrdə deməli, problemlər mövcud olub. Qadın-kişi münasibətlərində, istəsədə qadınlar və ərəbat arasında yaranan problemlərdən uşaqların əziyyət çəkməsi halları ilə bağlı problemlər olub. Amma bu problemlərin aradan qaldırılması üçün həqiqətən də çox müsbət haldır ki, Azərbaycan dövləti çox bir qətiyyətli addımlar atıb, müvafiq işlər həyat keçirir. Bax, Ailə Qadın Problemləri üzrə Dövlət Komitəsinin yaradılması bu istiqamətdə atılan ən, deyərdim ki, ciddi və əsaslı addımlardandır. Eləcə də Ailə Məcəlləsinin müvafiq dəyişikliklərin edilməsi bu istiqamətdə və bununla bağlı qadın-kişi münasibətlərində yaranan problemlərin aradan qaldırılması üçün müəyyən vətəndaş cəmiyyətinin institutlarının da aktiv fəal iştirak edilməsi onun demək əsas verir ki, Azərbaycan cəmiyyətində bu istiqamətdə mövcud problemlərin aradan qaldırılmasında dövlətimizlə yanaşı Azərbaycan cəmiyyəti də çox ciddi və əsaslı addımlar atır. Qeyri hökumət təşkilatlarına gəldikdə isə sualınızı həqiqətən də Azərbaycanda Prezident yanında QHT-lər Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə bir sıra qeyri-hökumət təşkilatları ailələrdə mövcud məişət zorakılığının aradan qaldırılması istiqamətində müvafiq tədbirlər, layihələr həyata keçirirlər. Amma müsbət halda ki, bu layihələrin həyata keçirilməsi nəticəsində çox böyük müsbət nəticələr də əldə olunur. Nə mənada? Yəni, aparılan onun təhsil məktəblərində, ali məktəblərdə müəyyən ailələrdəki zorakılığın yaranma səbəbləri və onların aradan qaldırılması istiqamətində maarifləndirici xarakterli görülür.
görüşler kesilir, onlara müəyyən söhbətlər aparılır. Ən başlıcası isə deyərdim ki, məişə zorakılığının yaranmasının səbəbi əksər hallarda bəzən işsizliklə əlaqədar, sosial problemlərin mövcud olması ilə əlaqədar. Amma əslində isə bəzən bir yaddan çıxartmaq olması Azərbaycanın sürkəndiyi çox böyük bir adət ənənəsi var, sürkəndiyi bir dəyərlər var, ailə formalaşmış bir ailə institutu var. Bu baxımdan bəzən o sosial problemləri arxa cərgə atmaq, o mənada ki, qadın-kişi münasibətlərində əksən kişinin öz yeri var Azərbaycan cəmiyyətində, qadının da öz yeri var. Uşaqlar da ki, sonraki mərhələdə hərəsinin özünün məxsus yerləri var. Bu baxımdan problemləri sırf olaraq uşaqları, ailə daxili sosial məsələlərə əlaqələndirmək düşünürəm ki, ədalətsizlik olardı. Məsələnin kökündə sağlam maarifləndirmə işinin aparılmaması daha geçsək səbəblərdən sayıla bilər. Yəni, əsas məsələ maarifləndirməlidir. Maarifləndirmə gücləndirilməlidir. İstiqamətdə fəaliyyətimizi daha da gücləndirməliyik. İnsan yalnız ailə deyil, dost-dostları ilə bu istiqamətdə söhbətlər aparmalıdır. Eləcə də o yoldaşlar arasında, qruplar arasında bu istiqamətdə geniş fəaliyyət. Mən bir də bir söz deyim ki, biz əksər hallarda deyirik ki, ailə daxili zorakılığın əsas səbəbi yalnız kişilərdir səbəbkar. Yəni, kişinin qadına əl qaldırılmasından yaranır zorakılığa. Amma nəzərə almaq lazımdır, əksər hal, bəzi hallarda da kişilər özləri də müəyyən mənəvi, psixoloji təzyiqlərə, zərbələrə məcbur. Bu halda yəqin ki, Azərbaycan cəmiyyətinin aktiv üzvləri, siz jurnalistlər, siz də müəyyən cəmiyyətin müəyyən təbəqələri bu barədə kifayət qədər məlumatlara malikdir ki, dəfələrlə qadının zorakılığına məcbur olan kişilərlə bağlı mətbuatda, eləcə də televiziyalarımızda müəyyən məlumatlar yayılır. Bu baxımdan demək olar ki, yəni hədəf olaraq yalnız kişilərin adının çəkilməsi ilə bilinən haqsız. Amma bir məsələ də var ki, qadın-kişi münasibətlərindən yaranan ziddiyyətlər, problemlər sonradan boşanmalara gətirib çıxarır. Və bu boşanmalardan da əksər hallarda ən çox əziyyət çəkən uşaqlardır. Ailədə qadın-kişi münasibətlərinin müəyyən qədər mənfi mənzərədə inkişaf eləməsi, söz-söhbətin yaranması nəticə itibarilə sonunda boşanmalara gətirib çıxarır ki, çox təəssüflər ki, bu boşanmalardan da əksər hallarda əziyyət çəkən uşaqlar olur. Bu baxımdan biz gələcəyimiz olan uşaqların həyatının alt-üst olmaması üçün ümumiyyətlə cəmiyyətimiz dövlətlə eyni mövqeydən çıxış edib bu cür problemlərin yaranmaması üçün qeyri-hökumət təşkilatları olaraq birgə fəaliyyətimizi cəmiyyətin, dövlətin bu milli maraqlar naminə qurmalıyıq. Təşəkkür İlham müəllim. Növbəti siz bildirdiniz, yəni cavabınızda bildirdiniz ki, ümumiyyətcə məişət zorakılığına təkcə qadınlar deyil, kişilər də əziyyət çəkir. Növbəti sualımızı verilişimizə yeni qoşulan Dilarə Əliyeva adına Azərbaycan Qadın Hüquqları Müdafiə Cəmiyyətinin eksperti Sədaqət xanıma vermək istəyirəm. Sədaqət xanım, növbəti sualımız isə İlham müəllim söylədi ki, qadın zorakılığından, ümumiyyətcə zorakılığı, məişət zorakılığından kişilər də əziyyət çəkir. Amma belə bir təsəvvür yaranıb ki, məhz məişət zorakılığından daha çox əziyyət çəkən qadınlardır. Siz bu haqda nə deyə bilərsiniz? Təbii ki, məişət zorakılığı adətən təkcə bir cins üzərində deyə bilmərik ki, təkcə bir qadınlar əziyyət çəkir. Sadəcə burada qadınlar çoxluq təşkil edir, həm də qadınlar öz dərdlərini ifadə edirlər. Kişilər bəzən utanırlar, yəni hər hansı ailədə zorakılığa məruz qalanda bununla bağlı şikayət etsinlər filan. Çünki bəzi hüquq müdafiə təşkilatları var və ya da bu hüquq müdafiəsi ilə məşğul olan ayrı-ayrı təşkilatlarda onlar deyirlər, bizə çoxlu sayda məsələn ailədə zorakılıqdan əziyyət çəkən kişilərin şikayətləri var. Sadəcə onlar bu şikayətləri çıxartmırlar, utanırlar yəni. Adətən hər hansı bir kişi qadına qarşı, qadının ona qarşı olan zorakılıqla bağlı fikrini ifadə eləməsi yəni ağla batan deyil yəni. O baxımdan məişət zorakılığı, ona görə də biz məişət zorakılığını təkcə qadınlara qarşı zorakılıq kimi deyil, onun bir açıqlaması var. Yəni ailədə güclü tərəfin zəif tərəfi üzərində bilərəkdən və davamlı zorakı hərəkətləridir məişət zorakılığı. Burada həm qadınlar əziyyət çəkir, həm ümumiyyətlə fiziki cəhətdən zəif adam əziyyət çəkir. Ən çox da uşaqlar və yaşlılar da əziyyət çəkir məişət zorakılığından. Məhz ona görə də bəşəriyyət artıq 2-ci dünya müharibəsindən sonra ailənin hər kəsin şəxsi hüquqlar sferasına aid olduğuna baxmayaraq artıq hüquqi tənzimlənməsini nəzər yetirdilər. Çünki hesablamalar göstərdi ki, cinayətkarların əksəriyyəti 85% qlobal statistikanı verdiyi məlumata görə zorakı ailələrdə böyüyən uşaqlardan yaranır. Məhz bu artıq bəşəriyyəti narahat edən bir məsələ oldu. Ona görə də artıq ailə şəxsi hüquqlar sferasına çıxdı, artıq ailə münasibətləri
ailede hüquqla tənzimlənən bir yəni səsə yəni bir institusa çevrildi. Məhz buna görə də bizim ölkəmizdə də bilirsiniz ki 2010-cu ildə Məşə zorakılığı haqqında qanun qəbul olundu. Amma indi bizim Ailə Qadın Uşaq Problemləri üzrə Dövlət Komitəsinin əməkdaşı da onu təsdiq edər ki, baxmayaraq ki, bu qanun qəbul olunub, amma 2010-cu ildə qəbul olunan qanun 2017-ci ildə artıq ailədə qətillərin sayı daha da çoxalıbdır. Belə görünür ki, burada çox ciddi problemlər var. Yəni bu hüquqi tənzimlənmənin ölkəmizdə hüquqi tənzimlənmənin özündə də ciddi problemlər var. İnşallah biz zaman-zaman biz bunları müzakirə eləyərik və hansı niyə bu nəticəyə gəlib biz bunu mütləq müzakirə etməliyik. Və eyni zamanda həlli yollarında biz bunu müzakirə etməliyik. Müvafiq qurumlar, dövlət qanunverici orqan, icra edici orqanlar bu məsələdə biraz daha operativ və daha işlək olmalıdırlar. Yəni ailə zorakılığından əziyyət çəkən ən çox da uşaqlar olur. Biz Rahil müəllimə bir neçə məhkəmə prosesində məhz uşaqlarla bağlı məsələdə qarşılaşmışıq məhkəmə müdafiə işində. Hətta elə münasibətlər var ki, ailədə onun hüquqi tənzimlənməsində ciddi problemlər var. Yəni hər hansı bir hüquq məsələn bizim rəsmi nikahda olan tərəflərin ailə məsuliyyətini dərk etmədən elə zorakı hərəkətlər törədirlər ki, məhz bu münasibətlərdən uşaqlar çox əziyyət çəkirlər. Və yaxud da eyni zamanda məsələn bəzi məhkəmə qərarlarının icra olunmamasından çox əziyyət çəkirlər uşaqlarımız. Ailədə az yaşlı uşaqlar, kimsə bunu öz məqsədləri üçün güclü tərəf özünə götürür və bəzi hallarda isə o uşaqların hüquqlarını müdafiə eləmək çox çətin olur. Belə, yəni mən düşünürəm ki, bununla bağlı kifayət qədər çox mürəkkəb keyslər var. Yəni çox çünki ailə elə sosial institutdur ki, orada insanlar istədikləri kimi davranırlar. Məsələn, istər qadın oldu, istər kişi oldu, istər ailənin digər güclü tərəfi və bu istəklərə görə ailə münasibətləri formalaşmamalıdır. Bundan da əziyyət çəkən uşaqlar olur. Mütləq bizim də ən çox maraqlı olan tərəf olaraq, müdafiəçi olaraq və yaxud da ki, cəmiyyətin bu institutunun ciddi və daha işlək olması üçün müvafiq qurumlarla mütləq əməkdaşlıq olmalıdır. Təkcə oturub yuxarıdan və yaxud da ki, xarici ölkələrdə hansı formadadırsa mütləq biz də bununla bağlı mexaniki qərarlar qəbul etməməliyik. Təbii, bugün qanun qəbul olunubdur. Biz hesabat veririk ki, bizim ölkəmizdə bu yaxşı bir addımdır. Çox müsbət bir addımdır. Amma bu necə işləyir bugün? Məsələn, bugün icra hakimiyyətində həqiqətən çox ciddi problemlər var. İcra hakimiyyəti bu tənzimləməni həyata keçirirmi? Bax, bunlar hamısı çox ciddi suallardır və biz gecikməməliyik. Mən düşünürəm ki, çünki ailə elə bir ictimai institutdur ki, insan ilk gözünü açdığı ata-ana münasibətidir. Uşağın ilk formalaşması, hər kəs də bütün mütəxəssislər də bunu təsdiq edə bilər ki, şəxsiyyətin formalaşmasının ilkin mərhələsi 5 yaşa qədərdir. Biz bunu itirməməliyik. Bu fürsəti itiririksə biz artıq sonra həm orta məktəbdə, həm ali məktəbdə, həm ümumiyyətlə cəmiyyətdəki münasibətlərdə çox ciddi problemlərlə qarşılaşırıq. Təşəkkür edirəm. Rəhim müəllim, sizə də bir sual verim. Elə Sədək xanım da qeyd elədi. Bax, məişət zorakılığı haqqında qanun özünüz də bayaq qeyd etdiniz. 2010-cu ildə qəbul olunur. Bax, bu 7 il ərzində ümumiyyətcə, bax, bu 7 ildə komitə daha nə işlər görüb və bundan sonra nə işlər görmək nəzərdə tutur ki, məişət zorakılığının qarşısında? Çox sağ olun, təşəkkürümü bildirirəm. Mən münasibət bildirmək istəyirdim məsələ ilə bağlı. Ümumiyyətlə, bildirmək istəyirəm ki, məişət zorakılığı haqqında qanun bizim ölkə üçün yenilikdir. Ola bilsin, bəzən belə bir fikirlər səsləndirilir ki, bizdə əvvəllər məhşə zorakılığı halları olmayıb, amma qanun qəbul olunduqdan sonra belə faktlar daha çox göstərilir, daha çox alıb. Bu qanun qəbul olmasında nə kimi fayda var, daha da ziyan olub. Amma bir şey unutmayaq ki, müstəqilliyi əldə etməmişdən əvvəl mətbuatımız, demək olar ki, senzura var idi mətbuatda və istənilən bu cür faktlar efirə buraxılmırdı. Yəni, heç vətəndaşların, əhalinin bundan xəbəri olmurdu. Müstəqillik əldə olunduqdan sonra artıq bu senzura ləğv olundu və azad mətbuat, azad fikrini çatdırma, azad söz azadlığı istənilən sayt, istədiyi məlumatı və yaxud baş vermiş hadisəni qələmə alıb və əhaliyə çatdıra bilir. Və bu eyni zamanda qanun qəbul olunduqdan sonra əhali arasında aparılan maarifləndirmə sayəsində müraciət edənlərin sayı çoxdur. Biz gizlətmirik ki, məişət zorakılığı halları yoxdur, var. Sadəcə bizim məqsədimiz o halları aşkar etmək və onunla bağlı iş aparmaq. Həmin zorakılıq qurbanlarını cəmiyyətin yenidən reinteqrasiya mərhələsini təşkil etmək, onların sosial müdafiəsini gücləndirmək, onların işlə bərpa olunmasını təmin etmək, onların gələcəkdə təkrar məhşə zorakılıq qurbanlarının olmasının qarşısını almaq. Eyni zamanda bildirmək istəyirəm ki, məhşə zorakılığına məruz qalan şəxslər gələcəkdə potensial insan alverinin qurbanlarını çevrilə bilər. Məhz bu səbəblərdən dolayı məhşə zorakılığına qarşı mübarizəni daha da
gücləndirmək məqsədilə bugünkü gün icra mexanizmləri var və bu icra olunmalıdır. Amma bəzən müəyyən obyektiv və subyektiv səbəblərdən icra mexanizmlərinin icra olunmasında müəyyən strukturlar tərəfindən problemlər vardır. Problemlərdən biri icra mexanizmləri zamanı bu mühafizə orderlərinin verilməsində böyük çətinliklər var. Bildiyiniz kimi icra mexanizmlərində mühafizə orderi deyilən bir anlayış var. Mühafizə orderi ümumiyyətlə nə demək? Mühafizə orderi zərər çəkmiş şəxsə verilir və 30 gün müddətində nəzərdə tutulub, qısa müddətli mühafizə orderi 30 gün müddətində əməl törətmiş, məişə zorakılığını törətmiş şəxs, zərər çəkən şəxsə qarşı hər hansı bir hərəkət də eləyə bilməz, onu axtara bilməz, təqib eləyə bilməz, ona qarşı yenidən zorakılıq törədə bilməz, ümumiyyətlə uşaqla ünsiyyətdə ola bilməz. Əgər uşaq ananın himayəsindədirsə. Əgər təkrar bunu pozarsa, ata bu, və yaxud ana zorakılıq törətmiş şəxs, onda müvafiq icra hakimiyyəti orqanının təqdimatı ilə məhkəmə uzun müddətli mühafizə orderi verir. Uzun müddətli mühafizə orderi 30 gündən 180 günlərdə müəyyən olunur və artıq məişə zorakılıq törətmiş şəxs yenidən bu uzun müddətli mühafizə orderinin tələblərini də pozarsa, o zaman məhkəmə qətnaməsini icra etməkdən boyun qaçırdığı üçün Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 306-cı maddəsi ilə cinayət məsuliyyətinə cəlb olunmalıdır. Bugün demək olar ki, müxtəlif rayon icra hakimiyyətləri tərəfindən məişə zorakılığı ilə bağlı mühafizə orderləri verilib. Amma mühafizə orderinin konkret forması yoxdur. Yəni, Nazirlər Kabineti tərəfindən belə bir forma təsdiq olunmuyor. Amma nümunəvi mühafizə orderləri yazılıb müəyyən rayon icra hakimiyyətləri tərəfindən və çox doğrun ətraflı yazılıb. Biz bunu bütün rayon icra hakimiyyətlərinə göndərmişik və əsas bir gün üçün nümunəvi sayılan bir qısa müddətli mühafizə orderidir. Çox mükəmməl yazılıb və hal-hazırda da rayon icra hakimiyyətləri artıq bunu tətbiq etməyə başlayıb. Eyni zamanda bildirmək istəyirəm ki, yəni bu sahədə qısa müddətli mühafizə orderinin tətbiq olunması və yaxud uzun müddətli mühafizə orderinin tətbiq olunub-olunmaması tam bu problemin qarşısının almasından ibarət deyil. Eyni zamanda zorakılıq qurbanlarına işin təşkil olunması, onlar yəni işlə təmin olunması, onlarla psixoloji yardımın göstərilməsi onlara sığınacaqlarla təmin olunması müvəqqəti olaraq bilirsiniz ki, yardım mərkəzləri başqa bir nazirliyin üzərindədir və Əmək və Əhali Sosial Müdafiəsi Nazirliyinin üzərində məsuliyyət kimi qoyulmuşdur. Nazirlər Kabinetinin qərarı ilə hal-hazırda belə bir yardım mərkəzləri yoxdur və müraciət eləmək istəyən bir çox vətəndaşların çoxusu müraciət etdikdən sonra artıq yenidən məişə zorakılığı törətmiş şəxslə birlikdə yaşamağa məcbur olur. Yəni, böyük problemlərdən də biri budur. Amma buna baxmayaraq müraciət edən insanlar kifayət qədər var və bunların qarşısının alınması üçün maarifləndirmə tədbirləri günü-gündən gücləndirilir. Biz bildirmək istəyirəm ki, komitə olaraq müxtəlif layihələr çərçivəsində məişə zorakılığı qurbanlarının qarşısının, məişə zorakılığı hallarının qarşısının alınması üçün müxtəlif rayonlarda, regionlarda tədbirləri davam etdiririk bu gündə və gələcəkdə də hesab edirəm ki, bu tədbirlərin davam etdirilməsinə ehtiyac var. İlham əlim, məişət zorakılığı bir sıra problemlər yaradır və bayaqdan sadalanan problem. Onların içərisində ən çox belə deyək, sosial problemlər üstünlük təşkil edir. Bax, hansı sosial problemlər daha çox yaradır məişət zorakılığı? Birisi ilə, bütün, bəzən bizim ailədə, Azərbaycan cəmiyyətində hər kəsin qəbul etdiyi bir qanun var ki, ailədə kişi əsas aparıcı qüvvədir, ya o dediyi söz, verdiyi qərarlar istəyir qadın, istəyirsə uşaqlar tərəfindən qəbul. Həm də bu, onunla bağlıdır ki, kişi evə daha çox, qadınlarla münasibətdə, bu qarşıdə evə daha çox, məsələn, ruzi gətirən, maddi vəziyyəti yaxşılaşdırmağa səy göstərən bir şəxs kimi tanıyır. Bu baxımdan bütün ittihamlar da bəzən ailələrdə söz-söhbət olanda daha çox ittihamlar o kişilərə qarşı yönəlir. Bu baxımdan xanım da çox bayaqlar çox gözəl dedi. Bəzən zorakılığa məruz qalan kişilər müəyyən səbəblərə görə üzləşdiyi o qadınlar tərəfindən üzləşdiyi zorakılıqlar müəyyən
təzyiqləri cəmiyyətdə ictimai təsdiqləməkdə müəyyən ehtiyatlı davran. Yəni, hədəfə çevriləcək, qına obyekti olacağın baxımından. Amma sosial bütövlükdə mən bayaqlar edeyim, ailələrdə baş verən müəyyən o problemləri, ziddiyyətləri, zorakçılığı sırf olan sosial məsələlərlə əlaqələndirmək düzgün olmaz. Nə mənalı? Çünki bizim sağlam ailənin yaradılması üçün birinci növbədə ailələrdə bir-birinə hörmət münasibətlər qurulmalı. Yəni, istər qadın, istərsə uşaq, istər qadın, istər kişi bir-birinə hörmət etməli. Yəni, qadınla kişi arasında yaranan hörmət, qarşılıqlı isti münasibətlər o uşaqlara da sirayət edir və yaranan bu isti gözəl münasibət ümumilikdə sağlam cəmiyyətin yaranmasına gətirib çıxarır ki, bu məsələlərdə də düşünürəm ki, maddi çətinliklərin və yaxud da müəqqətli işçilik probleminin mövcud olması o ailənin bircə eyni fəaliyyət göstərməsi, gözəl fəaliyyət, yaxşı fəaliyyət göstərməsinə heç bir halda təsir edə bilməz. Üzr istəyirəm, mən bir məsələyə toxunmaq istəyirəm. Ümumiyyətlə, sosial problemlər heç də məişə soraqçı hallarının şərait yaradan hallardan birincisi və yaxud öndə duran məsələlərdən deyil. Misal, gətirə bilərəm məsələlərlə bağlı. Mən komitədə uzun müddət işləyirəm və İşlədiyim müddətdə bizə müraciət edən vətəndaşlardan kifayət qədər yaxşı yerdə işləyən, vəzifədə işləyən insanlar da var və həyat yoldaşı da vəzifədə işləyir, amma buna baxmayaraq yenə də bir-biri tərəfindən məşhur zorakılıqdan məruz qalır və bu zorakılıq hallarına bağlı komitə tərəfindən müəyyən işlər görülür, onların yenidən birləşib bütün ailə olması üçün əlimizdən gələn işləri görmüşük və sizə inandırmaq istəyirəm ki, belə faktlar kifayət qədər var və mövcuddur. Məsələ burada tək imkansız ailələr və yaxud imkanlı ailələr kateqoriyasına bölünməsi ilə deyil. Sadəcə müxtəlif səbəblərdən biri odur ki, erkən nikah halları. Yəni, erkən nikaha daxil olan şəxs təbii ki, təhsilini davam etdirmir. Təhsilini davam etdirmədiyi üçün gələcəkdə işləyə bilmir. İşləyə bilmədiyi üçün evə qazanc gətirən insan kimdirsə, ər və yaxud arvad zorakılığı təbii ki, tətbiq eləyir evdə, müəyyən qadağalar qoyur. Və bu cür hallar, inandırıram sizə ki, çoxdur. Misal, mən sizə bir fakt gətirəcəm. 2016-cı il ərzində 400-ə yaxın erkən nikah faktı qeyd olunub. 400 faktı yaxın. Bunlardan yalnız 40-ı barəsində cinayət işi başlanılıb. Yəni, kifayət qədər ciddi fərq var. Orada təbii ki, qanunvericiliyimizdə də bir balaca boşluğumuz var. O ayrı öz yerində. Lakin bilirsiniz ki, Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 176.1-ci maddəsi əlavə olunub. Orada qeyd olunur ki, nikaha daxil olmağa məcbur etməyə görə 2000 manat cərimə və yaxud 2 ilədək müddətə və yaxud 2000 manat cərimə və 2 il qədər azadlıqdan məhrum etməklə cəzalandırılır. Eyni əməllər erkən yaşına çatmayan şəxsə qarşı törədildikdə 3000 manatdan 4000 manata qədər cərimə və yaxud 4 ilə qədər azadlıqdan məhrum etməklə cəzalandırılır. Yəni, kifayət qədər qanunvericiliyimiz sərtdir, kifayət qədər hər şey nəzərdə tutulub demək olar ki, amma bütün bunlara baxmayaraq yenə də onun tətbiq olunmasında müəyyən problemlər mövcuddur. Misal üçün, heç kəs deyə bilməz ki, hansısa bir ucqar rayonda, ucqar bir kənddə erkən nikah halı baş veribsə, burada ərazi nümayəndəsinin xəbəri olmayıb və yaxud sahə müvəkkillərinin xəbəri olmayıb və yaxud yaxın qohumlardan kimisə xəbəri olmayıb və xəbəri ola-ola buna göz yummaq artıq özünün, vətəndaşın özünün məsuliyyətidir ki, görə-görə, faktı görə-görə bunu ictimailəşdirmir və yaxud arası lazımı orqanlara müraciət eləmir. Ən əsas problemlərdən biri bu günlərimizdə ictimai qınaqdır. Yadınıza gəlirsə, bir müddət əvvəl rayonların birində bir ata öz övladını 8 il bir qapalı şəraitdə saxlamışdı və bir nəfər olsun 8 il ərzində heç bir nə hüquq mühafizə orqanlarına, nə müvafiq icra hakimiyyəti orqanlarına müraciət olunmamışdı. Yəni, bu fakt kütləvi informasiya vasitələrində işıqlandırılmışdı. Təbii ki, komitə olaraq məsələyə dərhal reaksiya verildi, müəyyən tədbirlər göründü və hal-hazırda həmin şəxsin də vəziyyəti yaxşıdır. Amma onu demək istəyirəm ki, o 8 il müddətində nə yaxın qohumlardan, nə qonşudan, nə rayon ictimaiyyətindən bir nəfər bu məsələ ilə bağlı hər hansı bir tədbir görməyib və yaxud lazımi yerlərə müraciət olunmur. Yəni, bu günlərim ictimai qınağın aşağı olması zorakılıq törədən şəxslərin daha da cəsarətlənməsinə gətirib çıxardı. Ona görə bunların qarşısını almaq məqsədi üçün lazımdır ki, vətəndaşlar bir olsun, həmrəy olsun və baş vermiş hadisə ilə bağlı mütləq şəkildə müraciət eləsin. Yəni, bunun əsas yolu budur.
Müəllim çünki erkən nikahdan söz danışdı. Doğrudan da erkən nikah yalnız elə ailə daxili zorakılığın və yaxud da problemlərin yaranması ilə kifayətlənmir. Həm də erkən nikahın yaratdığı acı fəsadlardan biridir ki, doğulan uşaqların müəyyən hissəsi müəyyən problemlər də yaranır. Yəni əlil olur, müəyyən qədər psixoloji problemləri olur. Yəni erkən nikahın yaratdığı ağır fəsadlardan biri də dünyaya gələn uşaqda müəyyən çatışmazlıqlar qeydə alınır ki, bu da təbii ki, yol verilməzdir. Səhv eləmirəmsə, ümumilikdə bu günə qədər 3000-dən çox uşaq müəyyən qədər əli və yaxud da müəyyən psixoloji problemlər üzləşir ki, bu uşaqların da demək olar ki, əsəriyyəti qeyd etdiyim ki, erkən nikahın yaratdığı belə ağır nəticələrdir. Təşəkkür edirəm Həmzə xan. Sizə sualım var. Sualım ondan ibarət ki, mən də bildirdim ki, yəni bəzən insanların məlumatı və yaxud da belə deyək də, hüquq mühafizə orqanlarına məlumat verməməyi bir sıra fəsadlar yaradır. Bu da belə deyək, bəzən insanların öz hüquqlarını bilməmələri ilə əlaqədardır. Bax sizin cəmiyyət, siz məhz bu ilə məşğuldur. Hansı işlər görülür məhz qadınların özlərinin hüquqlarını bilməsi üçün bu istiqamətdə? Bizdə əsasən hüquq maarifləndirmə layihələri həyata keçirilir. Əsasən əksər tədbirlərimiz könüllülük əsasındadır. Bəziləri isə layihələr çərçivəsində. Çünki biz bütün əksər mövzularını da ilk layihələndirən deyil, bizim cəmiyyət olmuşdu. Məsələn, Türkiyə bizim ilk dəfə ailə, bu bilirsiniz ki, məişə zorakılığı haqqında qanun qəbulundan bağlı çox ciddi problem var idi. Parlamentdə bunu oxunu, hətta oxumağı müzakirə etməyə belə qanun yazarlar istəmirdilər. Kənara qoyurdular ki, bizim öz dəyərlərimiz var, bizdə ailə qanunlarla qoruna bilməz, mentalitetimiz var filan və yaxud da ki, çox bunu yanlış, yəni mətbuatda bundan bağlı çox yanlış fikirlər səslənilirdi. Və biz bununla bağlı bir layihə işlədik. Demək, məişə zorakılığının Türkiyə təcrübəsinin öyrənilməsi. Çünki Türkiyədə 98-ci ildə belə bir qanun qəbul olundu. Onlar da bilirsiniz ki, öncə də yəni ailə zorakılıqlarına bağlı problem vardı. Çünki biz nəyə görə Türkiyəni götürdük? Çünki dini və milli köklərə bax çox uyğun olduğuna görə. Çünki biz Fransanı və yaxud da ki, başqa Avropa ölkələrini götürmüş olsaydıq, deyərdilər ki, biz Avropa deyilik. Yəni istər-istəməz bu ictimai rəyin formalaşmasında da müəyyən bir etkisi var idi bu məsələnin. Təbii ki, o layihə çox uğurlu layihə oldu. Həmin ildə elə qanun qəbul olundu, oktyabr ayında, 2010-cu ildə. Bizim layihəmiz demək olar ki, ayağı sayalı oldu. Sonra biz bu layihə ilə yenə də Türkiyədə bu qanun tətbiqi ilə bağlı məsələləri öyrəndik. Orada hüquqşünaslar gəldi bura, vəkillər gəldi və biz də ora getdik, eyni prosesi öyrəndik. Və Dövlət Qadın Komitəsi həmin əməkdaşlarını, onların görüşlərini keçirdik. Dövlət Qadın Komitəsi də bu layihəni dəstəklədi və onlar həmin tədbiri bizdən sonra ATƏT-lə bir yerdə bu layihəni gerçəkləşdirdilər rayon şöbələrlə bir yerdə və Türkiyə təcrübəsinin öyrənilməsinə bağlı çox sayda həm dövlət orqanlarına, nazirlik səviyyəsində belə əməkdaşların Türkiyə səfərləri təşkil olundu və bu məsələnin tətbiq olunmasına bağlı çox uğurlu bir proses həyata keçdi. Və mən demək istəyirəm ki, bəzi proseslər var ki, maarifləndirmişlər var ki, o sırf özümüzün praktikamızdan yaranan bir məsələdir. Bəzən olur ki, adamlar sual verirlər ki, bu hansı ölkənin təcrübəsidir? Deyir ki, bu ancaq özümüzün təcrübəmizdir. Yəni elə məsələlər yarandır ki, elə keyslər müdafiə strategiyasında, maarifləndirmə işində elə problemlər yarandır ki və elə situasiya yarandır ki və bunu biz heç bir ölkədən deyil, məhz bizim özümüzün ölkəmizlə bağlı bir məsələdir. Çünki bu sosial məsələdir. Sırf milli mentalitet, yerli xüsusiyyətlər burada xüsusi rol oynamalıdır. İnsanların yanaşma məsələsi xüsusi rol oynamalıdır maarifləndirmə işində. Məsələn, tutaq ki, bizə qadınlar şikayət edir hər hansı zorakılıqla bağlı, amma deyir ki, yoldaşım bilsə məni öldürər. Harasa şikayət etdim. Yəni hüquq mühafizə orqanlarında bəzi bu məsələlərdə həssas yanaşması olmur. Yəni, konkret gərək mütləq onlar müraciət olmalıdır. Müşahidələr yoxdur. Məsələn, bizim məşə zorakılığı haqqının qanunda göstərilir ki, vətəndaş özü müraciət etməsə belə hətta, məsələn, kənar qonşu, digər şəxslər, üçüncü bir şəxslər də hər hansı bir zorakılıqla bağlı məlumatı varsa, onun verdiyi məlumat mötəbər hesab olunur və bunun araşdırılması tələb olunur. Yəni, bu qanunun göstərdiyi normadır. Və mən düşünürəm ki, bizim ölkəmizdə isə bu məsələlik bu praktikaya keçmir. Maarifləndirmə işində isə bunun çox böyük lazımdır, gərəklidir ki və bununla bağlı bizim də bir çox maarifləndirmə tədbirlərimiz oldu. Qanunun bütün o maddələrini, qanun xüsusiyyətini insanlara çatdırdıq ki, məhz insanların anlayışı olsun ki, artıq köhnə vaxt kimi deyil, artıq yeni bir münasibətlər sistemi yaranıbdır və bu qanunvericiliyin imkanlarına hər kəs yararlanmalıdır. Və bu çox uğurlu layihələrimiz olubdu bununla bağlı, maarifləndirmə tədbirləri olubdu. Amma bir məsələ var ki, bayaq bizim Rahil müəllim də bununla bağlı söylədi. Həqiqətən də Dövlət Qadın Komitəsində çoxlu tədbirlər
tədbirləri var. İndi hal-hazırda monitoring qrupları, işçi qrupları yaradıblar. Bu çox mütərəqqi bir məsələdir. Amma qanunda xüsusi maddə var orada. Göstərilir ki, bu qanun digər qanunlarla uyğunlaşdırılır. Məhz bu uyğunlaşdırılmanın özündə çox ciddi problem var. Hələlik, məsələn, cinayət məcəlləsi deyim, mülkün digər uyğun qanunlarda müəyyən dəyişikliklər olmalıdır. Məhşə zorakılığı cinayət əməli kimi tanınmalıdır. Bugün biz statistikasını tapa bilmirik. Məsələn, məhşə zorakılığın bugün göstərilən statistika məqbul statistika deyil, real statistika deyil. Əgər problem haqqında digər hər tərəfli məlumat yoxdursa, biz onun həlli ilə də bağlı bir söz deyə bilmərik. Maarifləndirmə işini də aparmaq üçün mütləq problem haqqında kifayət qədər informasiya olmalıdır ki, bunu sən çatdırasan insanlara və insanlar da artıq eyni hərəkəti təkrar davam olmasın və daha eybəcər bir formada həyata keçməsin. Buna görə də mütləq biz bununla bağlı qanun yazarlarımızla dəfələrlə buna təkliflərimizi göndərmişik. Dövlət Qadın Komitəsinin də təklifləri göndərilib bununla bağlı. Amma burada bir gecikmələr var. Biz çox gecikirik bu prosesdə. Mütləq çünki qadın əgər evdə biz maarifləndirmədə xüsusi olaraq bunu çatdırırıq. Məsələn, qadın evdə hər hansı zorakılığa məruz qalırsa, mütləq onun hər hansı bir qanun maddəsinə uyğun olaraq təkcə döyülmə deyil, təkcə fiziki zorakılıq deyil, psixolojiklə bağlı, iqtisadi zorakılıqla bağlı, hər hansı bir digər zorakılıqlarla da bağlı. Çünki müraciət etmək imkanları olmalıdır məhkəməyə və digər hüquq, yəni müəyyən bir mərhələdən sonra. Təbii ki, amma bununla bağlı bizim hələlik o imkanlar yoxdur qadınlarımızın. Artıq qadınlarımız döyüldüyü anda, məsələn, o hal, döyülmə halı, fiziki zorakılıq artıq psixoloji, iqtisadi, digər zorakılıqların son həddidir. Yəni ilkin mərhələdə biz bunun qarşısını almaq imkanlarımız ola bilər. Həm ailələr çox dağılmaz, yəni boşanmaların sayı azalar, həm də ki insanlarda psixoloji sosial hazırlıq olar ailə ünsünün formalaşmasında. Çox təəssüflər olunsun ki, bizdə yəni ailə münasibətlərinin formalaşmasında hələlik bu ünsular çox zəifdir. Yəni münasibətlər o qədər zəif. Bilmirsən, hansı məqsədlə ailə qurulur. Və ailənin dağılmasında bu problemlər çox ciddi və maarifləndirmədə isə bunlar xüsusi rol oynamalıdır. Amma bu təkcə bir cəmiyyətin və yaxud da ki bir qurumun işi deyil. Bu illik bir qlobal bir məsələdir və mobil olmalıdır. Hər kəs bu məsələni. Çünki problem mütləq aydın olmalıdır. Problem olmayandan sonra bunun həlli yolları da çox çətin olur. Bu məsələdə biz hər hansı bir yeni bir münasibətlərdir bu. Yəni həm hüquqi münasibətlərdə, həm sosial münasibətlərdə bu yeni bir münasibətlərdir və buna mütləq həssas yanaşmaq lazımdır. İcra hökumətləri də bu məsələdə. Məsələn, bizdə üzr istəyirəm, mən bir balaca keys deyim ki, məsələn, qadın deyir ki, əgər yoldaşım bizə ki, mən şikayət edirəm, bizi mənim faciəm daha ağır olar. Biz monitoring adı ilə biz o məhləyə getdik və monitoring aparırıq. Biz ailəyə daxil olduq və yoldaşı həqiqətən də bizi o evə dəvət elədi. Problem, artıq o yoldaşı və bildi ki, məsələn, belə bir cəmiyyət var və mənim yoldaşım və telefonlarımızı onlara verdik ki, müraciət eləyə bilərsiniz bizə, hər ikiniz. İstər qadın, istər kişi. Biz ailə münasibətlərinin daha humanist qaydada həll olunması, anlaşılan səviyyədə həll olunması tərəfindəyik. Siz təsəvvür edirsiniz ki, qadın səhərsi gün bizə zəng elədi. Haradasa 7-8 illik ailə həyatında olan qadın, ilk dəfə mən özümü evdə qadın kimi hiss elədim. Çünki artıq bir həm qadın, həm də kişi yəni harasa müraciət etmə imkanlarını dərk elədi bu kişi. Özdə ki, çox yaxşı bir vəzifədə çalışan bir insan idi o. Mən adını çəkməyim, yaxşı deyil bu efirdən. Amma həqiqətən də qadın ilk dəfə. Bax, bu biz dəfələrlə bunu həm hüquq mühafizə orqanlarına, həm icra hökumətlərinin müəyyən şöbələrində o azyaşlarla işləyən şöbələrlə bunu əsaslandırırıq ki, biz müşahidəçi olmamalıyıq. Məsələyə müdaxilə etmək lazımdır və həll etmək lazımdır. Çox təşəkkür edirəm. Qısa fikrinizi siz də bildirin. Yekunlaşdıraq, çünki artıq vaxtımız bitir, üzr istəyirəm. Maarifləndirmə. İlk öncə bu problemin qarşısını almaq tam mümkün olmasa da, heç olmasa sayının azaldılması üçün ilk öncə aparılmalı iş olan bir iş varsa da, birinci iş bu maarifləndirmə işidir. İkincisi olaraq, mən Sədaqət xanımın bəzi sözlərinə qatılıram, amma burada məsələ ondan getmir ki, tək məhşə zorakılığı qurbanları qadınlardan ibarətdir. Burada ən böyük qurbanlar uşaqlardır. Çünki bütün konvensiyalar, bütün qanunvericiliklər göstərir ki, uşaq hüquqları hər bir kəsin hüququndan üstündür. Hər bir kəsin hüququndan üstündür. Amma ailə münasibətləri pozularkən ilk öncə zərər çəkən şəxs uşaq olur. Ona görə bu zorakılığın qarşısının alınması üçün düşünürəm ki, dövlət orqanları gücləndirilmiş, daha da gücləndirilmiş şəkildə işləməli, daha məsələyə sərt reaksiya verməli, daha çevik olmalıdır. Mən bu qısa bir təcrübədən demək istəyirəm. Bu yaxınlarda rayonların birində belə bir məhşə zorakılıq faktı qeyd olunmuşdu. Müvafiq icra hökuməti orqanına müraciət ediblər. Orada ərazinin nümayəndəsi bunları barışdırıb, axşam kişi evdə qadını qətlə yetirib.
Yəni biz ailə münasibətlərini qoruyub saxlayaq, mental dəyərlərimizi qoruyub saxlayaq deyərkən bir insanın həyatına bahis oluruq. Yəni ona görə düşünürəm ki, əgər bu evdə zorakılıq halı ən pis şəkildə törədilibsə, artıq o ailənin barışması üçün deyil, orada zorakılıq qurbanlarının müdafiə olunması üçün çalışmalıyıq. Və düşünürəm ki, hər bir kəs bu işdə məsuliyyətlə öz işini yerinə yetirməlidir. Çox sağ olun, vaxtınızı aldım. Təşəkkür edək, sizə minnətdarıq, çox sağ olun. Hörmətli tamaşaçılar, verilişimiz burada bitir. Xatırladım ki, bugünkü qonaqlarımız Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin Hüquq Təminat Şöbəsinin baş məsləhətçisi Rahil Süleymanzadə, Hüquq və Demokratik İslahatlar Mərkəzinin sədri İlham Əliyev, Dilarə Əliyevə adına Azərbaycan Qadın Hüquqlarını Müdafiə Cəmiyyətinin eksperti Sədaqət Paşayev idi. Minnətdarıq hər birinizə, çox sağ olun dəyərli fikirləriniz üçün. Bu qədər hörmətli tamaşaçılar, verilişimiz bugün burada bitir. Amma xatırladım ki, bizim verilişimiz məhz Azərbaycan Respublikasının Prezidenti yanında qeyri-hökumət təşkilatlarının Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə İnsan Hüquqları üzrə Monitoring və Maarifləndirmə Mərkəzinin həyata keçirdiyi məhz layihə çərçivəsində təqdim olunur. Sağ olun, salamat qadın, növbəti verilişlərdə görüşənədək.